Azərbaycan Yelkənli İdman Federasiyası yay məktəbinin bağlanışına bağlı mərasim keçib. Mərasimdə həmçinin bu idman növünün təbliğində rolu olan media qurumları da mükafatlandırılıb. Azərbaycan Yelkənli İdman Federasiyası yay məktəbinin bağlanışı ilə bağlı mərasim keçirilib. Tədbiri giriş sözü ilə açan federasiyanın prezidenti Qüdrət Qurbanov, Yelkənli İdman Federasiyasının gördüyü işlərdən və idmançılarımızın qısa müddət ərzində əldə etdiyi uğurlardan danışıb. Federasiya prezidenti bu idman növünün kütləviləşməsi və inkişafı üçün yay məktəbinin təşkil olunduğunu bildirib. Daha sonra yay məktəbində fərqlənən, o cümlədən optimist sinifi üzrə Federasiya Kubokunda qalib olan idmançılara sertifikat və mükafatlar verilib. Böyük nailiyyətlərə imza atmaq üçün ölkəmizə dəvət olunan mütəxəssislər Agon Georgiani, Ceyhun Yıldız və Tuğçe Subaşı hesabat xarakterli çıxışda Federasiyanın əsas hədəfinin idmançılarımızın Tokyoda keçiriləcək Olimpiya oyunlarında iştirakı olduğunu bildirib. Sonda isə Federasiyanın qazandığı uğurları ictimaiyyətə çatdırılmasında göstərdiyi dəstəyə görə Azad Azərbaycan Müstəqil Terradio şirkətinə mükafat təqdim edilib.